Şəkildə gördüyünüz dəyərli Eloğlu, Ağsulu balası Mikail İsmailovdur. Milyarder. Neçə vaxtı Mikail İsmailovun dostlar. Bilirsiniz də, oğlu ilə bağlı bir qalmaqal yaşanır. Azərbaycan mətbuat üzərindən bir xanım çıxıb iddia edir ki, mən nikahdan kənar onun deməli, oğlu ilə münasibətdə olmuşam. Bu münasibətdən dolayı bizim bir qızımız dünyaya gəlibdir. İndi mən artıq uşaq böyüyür. Tələb edirəm ki, oğlun ya məni təzdən almalıdır, rəsmiləşdirməlidir, ya da ki, qızımın haqqını verməlisiniz. Oğul da imtina edir. Oğul deyir ki, vay dədəm, vay, mənim bu işdən xəbərim yoxdur. Keçsin buna DNA testi keçirsin. Sübut eləyəcəklərsə, eləsinlər. Ona görə də qızı polisə çağırtdırırlar, ora çağırtdırırlar, bura çağırtdırırlar. Qızı ilişdirmək istəyir. Qız da mətbuatdan düşmür. Əvvəl axır o payını alacaq o milyarderdən. Bu adam isə Mikail İsmailov. Mən bunun varidatı ilə bağlı, mal mülkləri ilə bağlı yarım saatlıq bir veriliş vermişəm. Yarım saat onun mən mülkünün siyahısını oxumuşam. Xatırlayırsınızsə, hələ ofisdə olanda. Və ondan dolayı o videomu götürtmək üçün bir jurnalist qızla mənə 10.000 dollar pul da təşrif eləmişdilər ki, al bu pulu, o videonu oradan götür. İndi bunun haqqında yazırlar. Bir gün ona bir saçları ağarmış qadın müraciət eləyir. Qabuluna gəlir və müraciət eləyir. Məlum olur ki, həmin qadın qabuyandır. Yoldaşı cavan vaxtı vəfat edib. Oğlu universitetə daxil olub, amma oxutmağa imkanı yoxdur. Söhbət burada bir milyarderinlə bir qabuyan arasında gedən söhbətdən gedir. Ha. Mikail müəllimdən yardım istəyir. Mikail İsmailov da qadının xahişini qəbul edir və həmin uşağın təhsil haqqını illik ödəyir. Universiteti bitirəndən sonra sokarda ona iş verir və toyunu da etdirir. Onu bildirir ki, Mikail Ağsu cəmaatına çox əl tutub, harada Ağsullar qəbuluna getmişsə, hamısını qeyr-şəxsiz qəbul etmiş, indi vəzifədə olmasa da onu sevənlər üçün həmişə vəzifə başında olan Mikaildir. O, Mikaildir o. Allah onu qorusun deyə belə bir komment paylaşıblar. Əvvələ qalxır uşağını oxudubsan, sağ ol. İkincisi, onun ixtisası nə idi ki, sən onu sokara götürdürdün? Bu cür adamı sokara götürdürəndən sonra, təbii ki, ondan istifadə eləmək çox rahat olar. Çünki sən onu həm oxudubsan, həm də işlə təmin edibsən. Yəni, o adam sənin birbaşa qulundur, qul. Sən ona nə desən, o da eləyəcək. Ta ki, sən onun üstündə olduğun müddətsə. Bunlar başlayıblar, dostlar, bu cür özlərini reklam eləməyə. Sağ olun, sağlıqla qalın, verdiyiniz dəstəyə görə Allah sizi var eləsin. Bəyənməni, paylaşmağı unutmayaq. Bir də imkanınız olsa, dünənki yayımımız var. Dünənki yayımımıza girin, yəni ayın 21-i, 7-ci ayın verilişinə girin. Orada bəyənmə işarəsini vurun. Baxan baxsın, baxmasan bəyənmə işarəsini vurun ki, heç olmasa o yayımımız artsın. Yəni, oldu mu? Qardaşlar, sağ olun, sağlıqla qalın, Allah'a emanət olun.